Xaçmaz rayonu İstisu qəsəbəsi tam orta məktəbinin sinif otağına yağış sularının axması ilə bağlı sosial şəbəkələrdə yayılan görüntülərlə əlaqədar məktəb binasına baxış keçirilib. Rayon icra hakimiyyətinin başçısı Elnur Rızayev ve Quba Xaçmaz Regional Təhsil İdarəsinin müdiri Coşqun Əliyev sözü gedən məktəb binasında mövcud vəziyyətlə tanış olublar. Məlumat verilib ki, təhsil müəssisəsinin mövcud binası 1939-cu ildə istifadəyə verilib və hazırda yararsız vəziyyətdədir. Bu səbəbdən də binada tədrisin təşkilində çətinliklər yaranıb. Quba Xaçmaz Regional Təhsil İdarəsinin müdiri Coşqun Əliyev bildirib ki, yaxın vaxtlarda İstisu qəsəbəsində yeni məktəb binası inşa olunacaq. Bu müddət ərzində şagirdlər təhsillərini Xudat şəhəri 4 saylı tam orta məktəbində davam etdirəcəklər. Şagirdlərin Xudat şəhərinə gedib gəlməsi üçün xüsusi nəqliyyat vasitəsi ayrılacaq.